Azərbaycanda cəmiyyət cəmaət nə deyər çərçivəsində yaşayır. Bilirsiniz, biz bir şey etməmişdən qabaq düşünürük ki, görəsən başqaları pis baxacaqmı? Bəs görəsən aləm buna razı olacaqmı? Baxın, deməli, yeni üslub, yeni saç düzümü, yeni hobbi, bunların hamısını seçməmişdən öncə sosial filtrdən keçiririk və bəzən öz istədiyimizi deyil, cəmaət üçün uyğun görünəni seçirik. Avropada yaşandan sonra başa düşürsən ki, burada tamamilə hər şey fərqlidir. Adam köhnə 20 illik maşını ilə və ya velosipedlə işə gedib gələ bilər, amma bank hesabında dünyanı gəzib və özünü kəşf etmək üçün kifayət qədər pulu var. Avropada insanlar dostunun, qonşunun, qohumunun nə düşündüyünə yox, öz rahatlığına baxır. Burada insanlar özünə cəmaət nə deyər yox, bu mənə uyğundurmu və mən bunu bəyənirəmmi sualını verir. Və ən maraqlısı bilirsiniz nədir? Azərbaycanda azadlıq cəmaət nə deyər cümləsinə gəlib çatanda artıq bitir.